Salam kanalımızın dəyərli abunecilərimiz, xoş gördük hər birinizi. Bu gün mən sizi Masazov qəsəbəsində Yoncalıq massivində 2 sot torpaq sahəsində inşa edilmiş kəmərtəbəli 4 otaqlı həyət evi ilə mən sizi tanış edirəm. Gördüyünüz kimi həyət yanı sahəsi evimizin xarici görkəmi. Həyətdə rahatlıqla 2-3 avtomobil daxil olur. Tam et daşlar döşənmədir, mərkəzi qaz sistemi nə qədər mövcuddur. Evimizin giriş qapısıdır. Hasarlar, təsəvvürə, emsiyə qaldı tozu ilə işlənmidir. Altı da şüksürs üzərində inşa edilib. Burdan da məhz evimizin xarici görünüşünü bir daha təqdim edim. Kötviz kimi pəncərlə şəbəkə pəncərlərdir. Əlavə olaraq burada tapasa saxlanılıb ki, ağac kökül əkilməsi üçün və evimizin sağ tərəfinə də rahatlıq keçmək mümkündür. Əlavə olaraq burada tapasa saxlanılıb ki, həm keçib üçün, həm də əlavə olaraq ağac kökül əkilməsi üçün su xətti nə qədər mövcuddur. Kombi xətlərinin qatları dey, qaç xətt elektrik xəttinə qədər çəkilibdir. Qoşa hürgüdür, gördünüz kimi, quru səddə yerləşir, cizgəyə giriş olan hissədir. Ətraf tam yaşaşı olan evlərdir, 6 nömrəli məktəbin araz maketinin yaxınlığında yerləşir. 569 nömrəli birbaşa avtovazada işləyən avtobus xəttinin 100-150 metr məsafəlində yerləşir. Çox hündür bir yerdədir. Onun əzəv zəbitə qatsatdıq. Nə məşqənli ümmiyyətlə baharız Yox da yoxdur. Gördüyünüz kimi evimizin xarici görkəmi qapançıqdaşıla üzlənmədir. İndi səvimizin içərisində məsəl xona danışıdı. Buradan da mən sizə siz göstərim ki, evimizin həyətanı saxlsın. İndi səvimizin giriş otaq hissəsidir, dəhlizdir. 2-ci mərtəbə qalxan tərəkat, 1-ci mərtəbədə yerləşir bizim qonaq otağımız və mətbəximiz. Köşənmə laminat döşəmədir. Qapılar ağ-beyaz ah, qapılardır. Bu evimizin geniş belə bir qonaq otağıdır. Pəncərəsi şəbəkəli pəncərədir. Komik hatlara qədər çəkilibdir. Pəncərəsi öz həyətinə baxır və günəş işığı yeterincə qonaq otağımıza düşür. əndisi evimizin mətbəx elə mənzəri tanış edim. Geniş belə bir mətbəxi var. Tam təmirlidir, qopçalıdır. Bir boşluq material qaydada alınsa kifayətlə olunacaq. Onda nəzərə bizə çatdır. Bütün komkaxatların hamısı çəkilibdir, gördüyünüz kimi. Yetərincə mətbəx genişdir və birinci mərtəbənin hamam salonu zəli. 96 da əlavə olaraq kladovka üçün nəzərdə tutulub ki, əlavə əşyaların yığılması üçün. Türkəndə taxta, Türkəndə də biz izləcilər görürüz biz kimi. İndi söhbətimizi ikinci mərtəbəsilə mən sizi yaxından tanış edirəm. Orda nəzərə çatdığım ki, dəyərli izləcilərimiz, mərtəbə arası manoliyət betondur. Üçüncü məndir. Yerləşir bizim üç otağımız, sanitari qovşağı, hamam otağıdır. Bu ikinci mərtəbənin salonudur. Yataq otaqlarından biri. Pəncərə göygüdür, onda nəzər bizə çatdırım. Gördüyünüz biz kimi dəyərlizləzəzəmiz. Qoşaq göygüdür. Üçüncü ən böyük yataq otağıdır deməy olar ki, qonaq otağı ilə eyni ölçüdədir. 2-ci mərtəbənin ən böyük yataq otağı. Dəyərləndisəmiz evimiz bir başa sahibindən 85.000 manata satışa çıxarılıb. Qapçası var, bir başa nə qədər qaydada alıq-satqı olmayacaq. Bura sevimizin sonuncu yataq otağıdır və yataq otağından da informasiya çıxışı. Gördüyünüz kimi dəyərli izləyicilərimiz ən hündür yerdə yerləşir. 6 nömrəli məktəbin, Araz marketin yaxınlığında yerləşir. Evimizin qiyməti bir dəfə nəzərinizə çatdırım ki, 85.000 manatla satışa çıxarılıb, real müştərilərimizə endirim olunacaq. Kanalımıza abunə ol, videonu bəyən, unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.